Toya dəvət eləmişdi Hacı ağa, Seyfəli ilə məni Göycəbulağa. Mən dedim Seyfəlini it qappaz. Kəndə cicəh onu saldım qabağa. Çıxdı bir qıllı köpək bir qapıdan, tez qaçıb Seyfəli dırmaşdı dağa. Fovru atdım ona bir parça çörək, bilmədim kənd iti baxmaz yemağa. Vurdu bir toqqa məni yıxdı yerə. Tez cibimdə əl apardım bıçağa. Qəsdimi bildi köpək gəldi dilə. Dedi vermə ələ yağın orağa. Bivəfa yoldaşla çıxma yola. Baxma yal yoppalaya baş qulağa. Yoldaşa yoldaşa gəl yoldaş ola. Dəyər 15 gəmiyə 100 nəcağa. Qarnıvı indi gərək burada cıram. Baxmaram gülməyə ya ağlamağa. Dedim ax sən buranın nəmləssən? Başlayıbsan mənə dəstan demağa. Dedi mən bu sürünün sahibiyəm. Qoymaram gəlləni gözdən qırağa. Dedim əhsən nə gözəl kef sürüsən. Yeyirsən yağ kərəni müftə qağa. Dedi qarnından ötür xidmət edən, xeyli bir ürzədir bənzər ulağa. Məni bənzətmə o şəhriklərinə, sata heysiyyəti bir ponza yağa. Göstərəndə ona bir parça çörək, başlaya quyruğunu tovlamağa. 2 saatlik işi puldan ötür, görürsən 6 ay atdı uzağa. Bilmirsən sən bura təqsim olunub, niyə girdin bura ey şumu dəva? Dedim, ha səqqəliniz kimdir sizin? Deməyib hürmət edərlər qonağa. Dedi, xain qonağın hürməti yox. Qətli vacibdir, başın ver qərağa. Yeyər ev sahibin duz çörəyin, göz-göz eylər cibini cazlamağa. Dedim, ax camənin şairiyəm, sənə təşviq yazaram bir tabağa. Başımı bənzədərəm şah başına, səni təbliğ ilə sallam qabağa. Adımı dəftərə ahu yazaram, xalq bilmir bu balıqdır ya bağa. Mən həmin şair şirin süxənəm, iftixar eylər adımla mərağa. Eşidib bu sözü hissləndi köpək. Dedi, sət heyf o gözəl dil dodağa. İti tərif eləməz əhli kəmal. Nədir bu hərfi müzəxrəf Hacı ağa? Bu sənin xatirin əmma, daxı get, görməmiş bağıbanı girmə bağa. Muxtəsər sakit olubdu ürəyim. Elə bil nəfti töküldü çırağa. Dedim ağayı köpək, çox mersi. O da bay-bay dedi, girdi qalağa. Götüboş Seyfəli də dağdan ənir, gəldi düşdük yola çatdıq bulağa. İçdi su, duz yaladı, həm işədi, şalvara töhmüş idi bir malağa. Ey